İki dənə uşağımı, olan qopan iki uşağımı deyirlər ki, maşında silah olub, niyə Rəhimova silahı götürtdürübdü. Kör oğlum, kör oğlum, kör oğlum, əgər bizim maşında yaxına gedin mən. Bu hadisə nə tərəf? Biz həmin günü şəhərdə olmuşuq, bala. Həmin günü, iki dəfə Bakı Medikal Plazada xəstəxanada olmuşuq. Pasport, xarici pasport stol alınan yerdə, orada. Mənim balalarım istaj qarın ölübdür. And olsun Allah, haç qarın ölübdür. Bizim sürfəmiz açıq qaldı, ad günü keçirdirik. 8-i yanvar mənim qardaşım, nəvəsi bizdə idi, rayonda. Mollaldan gəlmişdilər. Biz sürfə açıb onu ad günü edirdik. Mənim balalarım özlərinin canı haqqa haç qarın ölübdürlər. Özləri mənə burada yazır ki, sən mənim ölümümü təşkil edirdin. Bu Quran qənim olsun mənə. Mən onun bir telinə də qıysaydım, mən onun bir telinə qıyıb, ürəyim gəlsəydim mən belə. Amma Zaur mənim iki balamı güllələdi. Necə güllələdi özə qəddarcasına, 2 metr yarım məsafədən. İki qardaşı bir-birinin gözünün qabağında, iki qardaşı əvvəl rolda oturan Cahidim olubdu, böyük olub. Cahidi vurmuyub, o birinci Cavidi vurub, böyründəki. Üşkədən deyər, mən qorxuzurdum onu. Mən qorxuzurdum, öldürmək istəyək, qorxuzurdum təkərə vurardı. Görərdim, bu bədbaqların üstündə silahı varmı? Cavidi vurub deyək, üz hissəsindən, qırma deyək, nə deyək, sıraz uşağı şey olub da, elə bil ki, burada deyək də, baş hissəsində deyək, gətirib, o andır kağızı göstərib. Beyin əzilməsindən məhv olubdur. Cavid görür, Cahid görür, qardaşı elədi, əyağını açıb, tüsün maşınla. Tüşən kimi buradan vurub gədəni. Gədən buradan vuran kimi gədə qapını örtürübdü. Oğlum, yazıq bədbax balam, anası ölsün, anası ölsün, anası ölsün, anası ölsün. Yandım, kül oldum bu dünyada. Təzdən bir güləklə vurubdu. Bala, səni heç nə demirəm, mən çəkdiyimlə çəkəsən, bala. Gör, nə çəkirəm mən. Sən mənim niyə öyümü dağıtdın? Səni hanım deyərlər, xanım Aslanovana gedin çıxardın, görmə, o xanım Aslanova psatardadır. Gedin tapın da, deyir, gəlinimdir. O günü kanal birə də demişəm. Dedim, demədin, haradadır xanımı? Dedi ki, bizə salam da vermir. Və verməyək daha. Mən onun başını bezədiniz, apardınız, oraya örgətdiniz ki, Cavid haçan oğruyubdur. Allahınız yoxdur bu dünyada. Sizi, məni kimi adamla yoxdur, özünüz kimi adamlardan məhkəmlər üçünsünüz. Mən sizin tayınızı duyurum. Cavid güya Zaurun maşından haçan oğruyubdur. Gedib bunun qapısını açıb gecə saat 3-də. Başına silah edirib, bunu iznasil edirib. Sonra 50.000 plus divolunu, 34.000 yalansa bu Quran onlara qənim olsun, əgər bu hadisə olubsa, yalansa bu Quran onlara qənim olsun və Allahınız yoxdur, sizin Allahınız yoxdur. Ay bala, 3 dənə qızı var, nə qədər nəvəsi var, hər bir yanından da, mənim kimim var, bax kimim var mənim, 3 dənə gəlinim var, onun biri xəstə uşaqdır, müalicələrdə olur, gedin yoxladın, narış psixoloji qədmətdə, ondan sonra sabınçuda, psixoloji zəif uşaqdır, bu hadisədən sonra da biz oturur orada, o evdən qorxur, bu adam öz evində otura bilmir, öz evində. Bu qanun üstündən keçmək olmaz. Bu qanun 2 dənə oğlu bir-birinin gözünün qabağında şəhid eləyib. Şəhiddir mənim ballarım, kəşf vətən yolunda öləydi. Gəl belə cənab prezidentimiz də, xanımı da qucaqlayıdı, deyirdi, dərdinə şərik olunuq, niyə aramı? Mənim ballarım bir-birinin qabağında şəhid olub. Bunun cəzası ömürlükdür. Bu adamın, deyir, mənim ata çıxı, deyir ki, mənim oğlum ali təhsildədir. Ali təhsil olmaqla deyil ki, İnsan aldı. Onun anası qoy sahil qəsəbəsini hamı işitsin. Mənim ballarımın görünə söyüdü ağır cinayətlərdə. Hakim durdu, qulaqlarını tutdu, çıxdı, getdi. Mənim evlatlarımın görünə söyüdü. Mənim. 2 dənə oğul itirən ananın. Oğlu mənim vəkilim Ceyhun Yusifovun anasın, bayısın, arvadın, uşağın açıq şəkildə söyüdü. 3 hakimin qabağında, 1 prokurorun qabağında, 2 katibin qabağında, nə qədər potensiyel xidmətin qabağında. Açıq şəkildə, örtülü yox ha. Protokollaşıb sənətlərdə var, gedin baxın. Ayrı da nə sual istəyirsiniz deyim. Bax, yəni mən bir dənə söz yalan danışmıram, danışıla bilmirəm, hətta yalan danışmıram. Orada çıxıb atası deyir ki, gedin soruşun, niyə xanımın obyektləri görür, neçə obyekt var. Mənim bir dənə kafe barım var, gedəndə, limo adam gitsin yoxlasın oradan. Bu da ha, remont olunur da qalıb elə heylə. Mənim onunla başqa bir obyektim yoxdur. Sənin milyonlarla obyektin vardır. Hamısı satıb qoymuşsan oğluyun yolunda. Niyə satmışsan? Niyə satmışsan oğluyuna, bax, bir elə obyektin? Niyə üçün satmışsan? Mən niyə satmıram obyektlərimi? Nədən ötəri satmıram? Sən neçə vaxtı pul yığırdın uşağını qutarmaqdan ötəri? Har elədin, axıra getdin, bunları tapdın. Bu rüşvət qorları tapdın, deyirdin, mənim uşaqlarımın qanun üstündə bu pulu. Mənə da o pulu təklif elədilər. Apeləsi məhkəməsində deyiblər. Pul da veririk. İzahat da yazırıq, atam anam qocaqdır, biz onun balalarına işbaşı baxacaq. Mənim balalarıma baxmaq lazım deyil, mən balalarıma özüm baxacaq.
Bir də yəni axırıncı sözüm odur ki, cənab prezidentimsə qurban olum, başına dönüm İlham Əliyevə. Yalvarıram. Deyirəm, mən bu ananın dərdinə baxsınlar. Mehriban xanıma deyirəm, mənim dərdimi baxsınlar, mənim dərdimi qoymasınlar, qumar üstə qoyub oynamağa. Leyla xanıma müraciət eləyirəm, Ramiz Rızayevə müraciət eləyirəm, Fikrət müəllimə müraciət eləyirəm, cənab Cavid müəllimə müraciət eləyirəm. Mənim dərdimi qoymasınlar, şu eləsinlər, məni 4 ildir şu eləyiblər, piyar eləyiblər, məni evlatlarımdan piyar elədilər. Mən istəmirəm belə olmaq, mən YouTube kanallarına çıxmaq istəmirəm, heç ki, mən pis başa düşməsin, utanıram, xəcalət çəkirəm, amma məcburam, oğul. Məcbur elədilər məni, məcbur elədilər. Mən qaçdım, onlar da məni qovdu. Xahiş edirəm, mənim dərdimi yoxlasınlar, araşdırsınlar, mənim evlatlarımın haqqını özünə qaytarsınlar. Onun ömrünü bərpa eləsinlər, mən də balalarımı saxlayım onlarda. Mən iki oğula, bir oğul istəyirəm, oğul. İki oğula, bir oğul. İstəmirəm başqa ki. 13 qızı var, qayğısını çəkir, bulaşıqlı başını darayırlar, pırpız başını darayırlar. Amma mən təkəm, tək qadınam. İki evladım vardı, ikisi də gedir, soyqurumudur buma. Mənim əgər haqqım bərp olunmasa, mən məcburam, ya qatıl olam, ya da özüm öldürəm. Başqa çarəm yoxdur mənim. Başqa çarəm yoxdur. Mən bilirəm ki, devlətin başında oturanlar bir ananın dərdinin bu cürə kiçildirib, əzildirib, xırdalanmasına icazə verməyəcəklər. Mən şiirlərimdə də demişəm, prezidentim derim, mənim hüququm prezidentim qoruyacaq. Qoymayacaq ki, iki oğlun qanun üstə qumar oynasınlar. Mənim oğlanlarım oğul zarayırlar, haqqını istəyirlər orada. Mənim avqustun ikisində evladımın ad günü oldu. And olsun bu Allahın Quranına mən ora gedə bilmədim. Gücüm çatmır, gedə bilmirəm. Yanvarın 8-dən bəri mən evlatlarımı ziyarətinə getmişəmsə bu iki gözüm kör olsun. Gücüm çatmır, oğul, gedə bilmirəm. Ürəyim zülüftür. Mənim üç dəfə ağır cinayətlərdə ürəyim getdi. Skor qədər üstümə ölürəm, bala, neyini başıma dolanım sənin.